Salam. Necəsiz? Hazırlığa gəlmisiniz? Bəli. Ağza müəllimə gilə? Bəli. 20 ildir mən burada yaşayandan uşaqlar həmişə gəlib gediblər hazırlığa Ağza müəllimə. Burada cümlələr yazılır. Mən Kamil Zeynallı, idmançı, fitness məşqçi və sadə bir vətəndaş. Ola bilər, tanınmış insan ola bilərəm, amma hamı necə mən də eləncəyəm, ən aşağıda. Özümü elə hiss edirəm. Yuxarıdan göylə hiss eləməmişəm əcəb. Salam, necə sən efə? Danışdığımız yer və buradır. Hə, mənim uşaqlığım burada, bu. Daxmada keçib. Hamı danışır ki, vaqon söhbəti, səs yazmam var. Vaqon söhbəti heç yerdə mən işlətməmişəm o sözü. Spor sizdən işlətirəm birinci zəfəri. O daxma kimi evdə biz illərlə qalmışıq anamla da, 10 ilə yaxın qalmışıq deyim. Orada heç bir şey unuda bilmərəm, hər bir şey mənim üçün yaddaşıma yazılıb. Yenə də insan hər günə şükür eləməlidir. Aydın məsələdir ki, şükür olmasa istərsən Allahlar ruzu bərəkət də verməz. Ancaq ki mən nəyə görə dedim gəl göstərək o bu günləri. Çünki insanlar çoxu fikirləşir ki, hər şey minnə şükür Allah, hər şey varıdır. Ancaq hansı əziyyətlərdən insan keçib, harda olub onu bilmir. Mən bura gəlməmişdim o fikirləşirdim ki, dedim bəlkə söküblər həyətimizi o vaxtanda, amma sökməyiblər. Dedim sökçələrdə bir məhəlləni göstərir. Yox, sökməyənləri də yaxşıdır ki, bir gün sabah ola bilər söksünlər. Ancaq qismət oldu motivatora bizim verişə ki, ən azından görsün. Birinci dəfə Kamilin qaldığı yer. Bu günləri insanların evlərinə gedir Kamil, ancaq ki, heç kəs Kamilin uşaqlıqdan qaldığı yeri görmür. Sura su şirkəti evlərə, ofislərə və bir çox dövlət əhəmiyyətli müəssisələrə 100% təbii minerallarla zəngin, 19 litr və 0,5-lik qablarda su çatdırır. Bilirsiniz, mən uşaqlıqda hədəflərim, arzularım, fikirlərim çox olub. O kasıb vaxtımda daha çox əlləşdiyim, vuruşduğum, çalışdığım şey, yəni bu günü bitirib sabahsı günə keçək. Zal axtarırdım işlətməyə. Əl oyundan sərayı var. Orada mənfi birinci mərtəbədə zal var idi. Köhnə Sovetin trenajorları idi. Zalı yığdım. Aparatları yığdım. Getdim tros aldım, nə bilim, onu aldım, borca, xərcə düzəltdim. Yavaş-yavaş borcumu, xərcimi verməyə başlayırdım. Hal-hazırda Naxçıvanın polis rəisi var, dostumuzdur. Allah canını sağ eləsin. Eldar Qazbəyov, qardaşı Elman Qazbəyov və Elman Mirzəyev var, o da 3 nəfər. Opsu gündə, opsu günlər, məsələn, bura gəldiyimiz günlər tutaq 2-4-6 gəlmirik. 1-3-5-də Olimpiksara gedirik. Deyirlər ki, onlar treneri dəyişmək istəyirlər. Biz səni məsləhət görərik ora. İşləyə bilərsən, dedim, mən nə olar ki? Deyirlər, laf yaxşı. Gedib, şimdi danışdılar. Getdim orada, birinci 150 dollar maaş alırdım orada. O da elə-belə pul idi, yəni o vaxta baxanda. Amma elə-belə dördə, yəni dolam şükür gün maaş idi, yəni az idi. Orada mən çıxanda isə, haradasa neçə qatın neyim alırdım. Çox telefonlarda verilişlər olub, yayımlar olub. Ancaq ki, İminoy bura birinci dəfədir. 10 il bu evdə anamla yaşamışam. Gidək göstərim sənə. İlk dəfə Bakıya gələndə qalmağa yerimiz yox idi. Buranı alanda mənim babamdan Göyçayda borca pul götürüb su yenidən qaytarmışdı. Biz Bakıya gələndə onları tapsıq ki, bizə bir qalmağa bir yer verin, həyətinizdə işləyək, nəsə eləyək də bir balama, bir daxmamız olsun balaca. Onların bir-iki evləri vardı, orada anamla qaldıq. Mən zibillərini atırdım, anam onların evini yığışdırırdı. Sonra dedilər ki, bir yer var, bu həyətdə, bura kimi onların evi idi, bax, bura kimi. Almışdılar burada. Dedilər, yuxarıda bir daxma var, o vaxt mənfur düşmənlərimiz, o 88-ci ildə Azərbaycandan çıxmamışdan qabaq, buralıqda yaşayıblar, bu evlərdə yaşayıblar. Burada onların, nə deyirlər, o bankada saxlayırdılar. Pogrep. Sonradan, buranı alandan sonra həmən dediyimiz adam, bura veşlər yığırdılar, yəni aşağıda yuxarı nə veşlər varsa, misin yuxarı qladovka. Qladovka, hə. Mən Sahilə Zeynalova, heybət qızı. Kamil Zeynallı mənim oğlumdur, ilk oğlumdur, bir dənəmdir. Kamilin uşaqlığı çox çətin gecib. Amma onun müəllimi də mən olmuşam. İndi
uşaqlar hamısı özünə müəllim tuturlar, danışırlar, amma onun müəllimi, ibtidai sinif müəllimi, müəllimdən başqa mən olmuşam, onu evdə öyrədirdim. Savadlı uşaq idi, çox savadlı uşaq idi. Amma biz yarı rayonda yaşadıq, rayondan sonra biz çətinliklə gəldik, Bakıya çıxdıq. Kamil çox kasıbçılıqla böyüdü, biri var idi, biri yox idi bizim evdə. Mən özüm uşaqdan idman sevmişəm. Nə görə sevmişəm? Dəcəl uşaq olmuşam. Uşaqda sevdiyim birinci futbol olub. Futbola getmişəm neçə il. Və burada futbol oynayırdıq. Qapıda yanırdı biri. Buradan qol vururdu. Bu qapı deyil. Onda bu yox idi. Başqa bir dəmirdən darvazaydı. Düz bu villaydı, amma başqa darvazaydı. Vururduq burada qapı kimi. Futbol oynayırdıq məhəllədə, burada, orada. Futbolçu olmaq sevdim, buradan yaranmışdı. Bəli, bəli. 16 yaşımda ən sonuncu dəfə Xocalı turniridir, fevral ayında. Bir 20-yə yaxın komanda var idi. Tofiq Bəhrimov adına stadionda yarışlarımız gedir. Əziz müəllim var idi, Allah rəhmət eləsin, Əziz Əliyev. Onun komandasındaydım. 20-yə yaxın komandaydı. Bizim veteran futbolçular, Kazbek Tuayev olmaqla digərləri gəlirdilər, yanardılar qıraqdan. Gənclərin oyuna baxırdılar və sesirdilər. Kazbek müəllim də o vaxtı Seydə idi, Neftçi komandasında baş məşqçidir. Profesional Neftçidə. Gəldi, finala çıxdıq. Çempion oldu, onda bombardir olmuşdum mən, hücumçuydu. Ən yaxşı qol mənim qolum seçilmişdi. 3 nəfər futbolçu seçdilər, az yaşlı, gənc, biri də mən idim. O vaxtda hətta bizdə futbol dayanmışdı, axfan, problemlər var idi, ölkədə çempionat dayanmışdı. Seçdi məni, getdi Neftçi komandası ilə, o futbolçuları indi hamısı ilə salam mələkim var, xətirlərini çox istəyirəm, birimizə hörmətimiz var. Bizim o veteran futbolçuları idi, Emin Quliyev. Kamal Quliyev, o vaxt Neftçin komandasında, yəni tanınmış futbolçulardır, Azərbaycan gözümüz açıb tanım. Onlarla bərabər məşq edirdim orada. Sonra zədələndim, ağır zədəm oldu. Futbolu atdım kənara, sonra 2-3 saat keçdim elə trenajor haqqında, fitness haqqında öyrənməyə, oxumağa, elə-elə başladım. Tölü dəmirdəndir, pastı dəmirdən idi. İçərisi taxtadandır. Qışda soyuq olurdu, dəmir qızırdı. Kamilin qızırdı. Qaldığı ev. Hə, piləkənlər necə var, eləntinədir, bax. Heç nə dəyişməyib burada. Heç nə, heç. Burada üzr istəyirəm, üzr istəyirəm. Nə ayaq yolumuz var idi, nə hamamımız, heç nəyimiz yox idi. Bax, burada bizim mətbəximiz buradaydı. Yəni, bunlar təbii ki, sonradan kimsə qalıb burada. Burada stolumuz idi. İndi buranı gördüm bayaqlarım, buranı ayaq yolu eləyiblər. Amma bizdə yox idi də qabaq. İmkanımız yox idi nəsə ayaq yolu düzətməyə. Orada şkaf idi, qab-qaşıqları qoyurduq. Burada umbanik idi, burada. Hə, yəni, bura bizim mətbəximiz idi. Yəni, stolumuz vardı, burada otururduq. Birimiz burada otururduq anamla. Və, burada da bizim... Bura pəncərə idi. Şüşələri yox idi, klokla bağlamışdıq. Sonradan kondisioner götürdük kreditlə. Evdə də yayda... Yayda istidən pişir, çöl dəmirdə pastı göstərəcəm. İçəri də taxtaydı, bab eləncənə. Qışda da soyuq olurdu. Burada daş qoymuşduq, indi eləncənə. Bax, bir dənə görüm, eləncənə də yoxsa yox, altı nədir, taxtada, yəni köhnə bir şeydir. Daş qoymuşdu, üstünə taxta qoyub, burada kravatımız var idi bizim. Aynı şey qoyub. Üzr istəyirəm, anamla burada yatırdıq kimiz. Burada bir dənə bizim, o var ya, kebabları yığırlar, belə dəmirdən olur ya, mangal kimi. Mangal kimi idi, mangalı şkaf eləmişdi bizdə. İçinə taxtalar qoymuşduq, paltaramızı üst-üstə yığırdıq. Tüllə də belə bağlamışdıq, tüllə. Burada bir kreslo başqa idi, bir kreslo başqa idi. Kimlərdənsə almışdıq, kimlərsə vermişdi. Sonra televizorumuz buradaydı. Televizor. Hə? Salam mələkim. Hə, bizim deyil, o vaxtçı qonşumuz. Hə, qalır. Salam, necəsiz? Can ana, nə var, nə yox? Hə, Kamil bu evdə yaşayır. Hə. Kamil bax, bu mən elə bildim, yoxsa köçümüz siz elə bildi. Kamil bax, bu evdə yaşayır. Çox gözəl qonşu olur. Çox yaxşı oğlan olur. Nə demir Kamildən? Hər bir şey danışa bilərəm. Anası oğlanı zülümlə saxlayır. Ta zülümlə dərə. Valla, Allah haqqı. Çətin günlərimizin şahididir. Özüm kövrəldim ki, Kamil balanla qoy görüşürüm. Allah canımı sağ eləsin. Allah, bax, bu evdə yaşayır Kamil. Bizim burada nə hamamımız olur. Kamilin çox hörməti var qonşulara. Çox belə çox sevirik. Anası da hörmətli qadın olub. Nə deyimi, belə çox danışmaq olan onunla. Allah canım. Qutarmaz, hekayələri çoxdur. Mən deyirdim, görürsün, qonşularımdan kim qalıb burada? Fikirləşmədim, siz qalasınız. Çəkiliş gəlib. Dedim, kimin üçün
Uşaqlar dedi ki, Kamilin nəsən övrün çəkirlər. Həba, Kamil burada günlər keçirdim. Bəli. Mən televizorda görəndə o qədər sevindim, o qədər sevindim ki, Allah səni bundan da böyük eləsin, ay Kamil. Amin. Nə deyə bilərim, ay balam, bundan artıq. Amin. Anası çox belə zülümkar, zülümlü da qadın olub, dedikcə. Belə nətər deyib, onu gücünə saxlayıb, bu ərsiyə çıxartdı. Allaha min şükür ki, gözəl bunun günlərini gördü. Bəli, şükür Allah olsun. Qoçunun hamısı sevinir ondan ötürü. Çox sağ ol, sağ ol. Təşəkkür edirəm. Sağ ol, sağ ol. Şad oldum səni görməyə. Allah ömür versin sənə. Nəvənin toyunda inşallah. Kamil gözəl atadır, gözəl oğuldur. Yenə də Kamilin çətinlikləri çox olub, biri olub, biri olmayıb. O qədər özüm əzab çəkmişəm, utanmışam. O gələndə onu əynindən utanmışam, amma sındırmamışam. Həmişə demişəm, oğlum, tək gələcəkdə sən hamısından yaxşı olacaqsan. İndi olmamana baxmayaraq. Paltarı olmayıbdır. Mən gecəyini əlimlə tikmişəm, onun böyük razmir paltarları kiçik eləmişəm. Ayağına həmişə ayaqqabısı cırıq olubdur və yaxud köhnə ayaqqabılar olub. Onun ayağına mən kloklar geyindirmişəm ki, nəm çəkirdi, yaş olurdu. Çox çətinliyimiz olub anabala, çox çətinliyimiz olub evimizdə. Həmişə, məsələn, kimsə nə pişirərdi, həyətdə bayram olardı, hamı tonqal, ocaq qalıyardı. Bu evdə görürdüm, pis olurdu ki, bizim yoxdur. Adi yeni il bayramında hamının yolkası vardı, gəlirdi ki, filan kəs hamı deyirdi, filan yolkanı aldıq, bunu aldıq, qonşu uşaqlar hamısı. Bu da gəlirdi ki, hamı yol qalıb, amma mən gedib adicə parkdan yol qağazından balaca kəsib gətirib, az pambıqla onu bəziyib evdə, kibrit qutusuna qoyub, mən evdə yolka eləmişəm. Hər şey kiçik düzəltmişəm onun üçün ki, bu sənin bayramındır. Bax, beləncinə onun üçün sevindirmişəm ki, yəni buna da baxıb, sən o qədər sevinib ki, o nə gözəl bəzədin. Acə bir-iki yağış vurmuşdum, həyətə düşənlərdən götürüb vurardım. Onu sevindirirdim. Körpə qəlbim bilirdim ki, çox şey arzulayır. O velosiped istəyirdi, mən onu ala bilmirdim. İstəyirdi, kimdənsə də istəyirdi ki, versin, o sürsün, amma o sürə bilməyibdi. Uşaq vaxtı onları, o heç birini görmədi, uşaqlıq keçirtmədi, o uşaq əşyalarını oynaya bilmədi. Gələcək üçün bir planlarım yox idi, çünki elə bir vəziyyətdə, elə bir imkanımız yox idi ki, deyim ki, gələcəkdəmə. Amma arzulayırdım ki, kaş mən böyüyəndə tanınmış bir insan olum, tanınmışlar görəndə gedib şəkil çəkdirirdim, o şəkilləri böyüdürdüm, divara vururdum. Azərbaycan tanınmışlarının mənim üçün maraqlı gəlirdi ki, ayda filan kəs, filan, Allah rəhmət eləsin. Telman Adıgözoğlu görəndə Mətanət İskəndəri ilə oturmuşlar. Getdim aralarında dayandım toyda. Şəhid çəkdirdim. Sonra dayanıb belə baxıram. Şeyə, nədir? Telmana Allah rəhmət eləsin. Qorxmaz Əli deyim, bir dəfə metroda görmüşdüm. Elə həsətlə belə baxırdım ki ona. Ay da siz Qorxmaz Əli uşaq idi. Yaxınlar. Hə. Yəni belə tanınmışları görəndə həmişə arzum mən də gələcəkdə tanınmış bir insan ola bilərəm, görəsən. Kamilin məktəbə girməyi, instituta girməyi, hamısı bir yuxu kimi oldu mənə. İnamla onu irəli saldım ki, getkinə, həqiqətən də getdi, daxil oldu, oxudu da, özünə işdə tapdı, çox şükür Allah tanındı. İndi çox şükür Allaha, az ölkədə də olsa, çox da olsa tanınır, seçilir. Samir Bayramlı gəlirdi ora, bir dostun gözləyirdi zalda, oturub divanda, dostu da məşq edir, axşamda gördü ki, can fəşanlı verirəm də ora, qaç, bura qaç, ona kömək elə, buna kömək elə. Dedi ki, mən də məşqə gəlmək istəyirəm və mənim bir dənə belə bir fikrim var, layihəm var. Dedim ki, nə layihəsidir? Dedi ki, günortalar mənim verişim gedir, deyir, istəyirəm ki, orada bir həftədə bir dəfə, iki dəfə sujet hazırlayayım, tanımışların birini gətirim sənin yanına. Sən ona məşq et, biz ona suallar verək, sən ona proqram ver, məşq elərsən, sual verir, mən sual verim, belə bir 10 dəqiqəli rubrik olsun. Dedim, hə, onlar nə olar? Bizdən sizə salam, hər birinizi xoş gördük. Kamil dəyişilməz olaraq qalır. Salam Kamil. Salam, xoş gəlmişsiniz. Kamil Ayaz'a idman elətdirəcək sizin gözünüzün qarşısında. Ümumiyyətlə, idman eləməklə aram var. Hə, idman eləməklə aram var, amma vaxtım az olduğuna görə idmana vaxt çox ayıra bilmirəm. Başlayaq, bu nə eləyir bu uşaq? Ayaz bugün qollarına, sonra da qarnına. Yəni, cəmi bir ay ərzində inşallah mən də sizləm formaya düşüm. Kamil, sağ ol, çox sağ ol. Siz də sağ olun, xoş gəldiniz, həmşə gözləyiriz.
Ya mən də onu danışmaq necə danışacağam? Ay, dədəm var, verişim. Ya indiki kimi danışmırsan. Yox, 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 qətiyyən. Zordan ölürdüm, gerinirdim, daha gəlmirdim. Samir, o ki, məni bir tər eləncinə, tanınmışları gətirə-gətirə, efirlərə məni çıxartdı sujetlərdən. Allah Tünzailə xanıma rəhmət eləsin, Topuş bacıya. Topuş bacı gəldi mənim yanıma çəkilişə görə. Onda 170 neçə kilo idi. Pəhrizə təzə başlamışdı. Çəkiliş gedə-gedə buna zarafatlaşdı. Topuş idi, amma onun xədrini çox istəyirdi. Allah rəhmət eləsin. Amin. Dedim, mən gələcəm idmana, mən arıqlam. Dedim, gəl Tünzailə. Gəldi o şim yanıma. İdmanla yanaş, pəhrizlə, idmanla bir yerdə 5-6 aya 67-68 kilo çəki atdı Tünzailə. Yaxşı məşq elətdirirdim Tünzailə xanıma. Çox gözəl ürəyi var idi. Allah ona qəni-qəni rəhmət eləsin. Hər dəfə də verişə çıxırdı. Mənim də tanınmamda ən böyük rol sahiblərindən biri də Topuş bacıdır. Çıxırdı, mətbəx verişi vardı Space-də. Çıxırdı ora, günü-gündən arıqlayırdı axı. Hamı görür ki, Tünzailə arıqlayır. Tünzailə çıxırdı ora, xanımlara deyir ki, ay xanımlar, gəl neyə Kamilin yanında, mənim nəfəsimi kəsir, məni biz necə məşq elətdirir? Gün olmuşam, 5 kilom gedib, 3 kilom gedib, məsələn, bu həftədə, nə bilim, nə? Yəni, olan şey danışırdı, olan şey deyirdi. Olan şey danışırdı, əlbəttə ki. Və xanımların idmana həvəsi daha da çoxaldı Tünzailədən sonra. Olimpiksarda 2 dənə zalı idi, bir kişi zalı, bir qadın zalı. Dedim ki, qadın zalına müştəri az gəlirdi, qadınlar hamısı gəlirdi kişi zalına. Zahuru bir dəfə 20 kilo arıqlatmışdım, baxış əliyə, nə bilim, digər tanınmışlar hamısı gəlirdi və sıradan adamları demirəm, heç. Amma Zahur da məşq edirdi, baxış əliyə, yaxşı məşq edirdi, arıqlatmışdım yəndə ki, 20 kilo, 24 kilo, nəzə belə arıqlatmışdım. Bu eksklüdür söhbətlərdir, kim kimlər qədirdi çəkilmə? Amma ki, məşq edirdi, deyim sənə Zahur, yəni belə, yox, maşallah. Onun yax kimi bir işi var idi ATB-də. 5 nəfər oturdu masa ətrafında, gündə birinin evinə yemək pişirirdilər. Sən də maşallah. Zahur da gəldi mənim yanıma. Şey. Yanıma məşq özün hazırlamışdın yoxsa Allah hamısını özün. Vallahi prinsip söhbət var. Orda bu söhbət prinsip söhbət var. Mən sən deyim ona nə giymişdim? Qara köynə giymişdim. Ay sağ ol. Bəli, bəli, düz deyirsən. Deməli, Zahur məni yığdı ki, Kamil, mənim verişimdə doktor olmalıdır. Təcili Türkiyəyə gedib o. Onun yerinə səni salmaq istəyirəm ki, dedim Zahur, vallahi mənim evimin elə şəraiti yoxdur da. Balaca bir evim var, anamla, isə ora özümüz zoruna sığırıq. Dedim, taparıq evinə, rahat olma. Fərda idi, Əbdülxalid idi, Kamilə Babayeva idi, yəni bir xanım var idi, o idi. Bir də mən, gündə birinin evində idi. Mən, ən axıra məni salmış ki, Zahur, ona kimi mən ev tapa biləyim, yaxud nəsə də çəkiliş eləmək. Gəldi 20... Bu sən onda birinci veriliş çəkilişini idi də, reality kimi də, elə bir şov kimi. Belə zaldan ona çəkilişlərdim bir hə. Beləncənə qıraqda belə çıxdığım. Yox, ondan qabaq da Dilarə xanımın verişi var, Topuş bazar çıxıb otururdular. Çal-çal. Ora çıxmışdım bir iki dəfə, Tünzailə xanım mənə çıxartmışdı. Amma orada isə belə, bu verişdə isə başqa idi abu-hava. O şimdi gündə birinin evində bizim bir qohum vardı, Kapitər xala, Allah canını sağ eləsin, indi də var. Onların evi biraz gembol idi, onlarda getdik çəkiliş elədik. Və elə mamam mənə başa saldı ki, bunu belə elə, bunu belə elə, bunu belə elə. İnan Allaha, döşəməli aş pişirdim, doğğa pişirdim. Bir dənə stolda çepi tapa bilmədilər ki, Kamil, bu vilkanı səhv qoymursam, bu qaşıq burada olmaz. Bəlkə midmançı oldu, bəlkə qoxurdular. Yox, həqiqətən çox belə, əlimə əlcəsat giymişdim, bilmirəm, giyməmişdim, hər şey yüksək səviyyədə işləyirdim. Oxşum, 10 bal üstündən hamıya xal verirdilər, bal verirdilər. Mən də çepi tapa bilmədilər, hamı 10 bal verdi. Hamı 10 bal verdi. Yer oradakı çəkiliş dayanırdı, ara verirdilər ki, indi aşı götürək, ləbəngi gəlsin, ləbəng. O aşı götürüb kuxnaya apardım, piştamız gəlirdi kuxnaya, Allah aşıdan verir, yəkinsə Allah haqqı. O dərəcədə o dərəcə. Doğğanı çirklə belə yavaşca, stop olan kimi ala doğğadan tökülsək, nə bilim. Haqlı 10 balı yığmışsan. Hə, çox belə maraqlı. 1000 manat pul qazandı, bir də Karacadan nə bilim, şub azad vermişlər, nə vermişdilər, Karacadan yemək dəsti. Onda elə şeylərimiz evdə yox idi, yalan demeyim də. Yəni, çünki mən qazanırdım onda, necə qazandığımı da ev dişdirirdim. Başqa, evimiz yox idi. Düzdür. Əlimə keçən hamısı qab-qaşıq fikirləşmirdi, ancaq ev fikirləşdi, evimiz olsun. Allaha şükür olsun, gəldik bu yerlərə çıxdıq. Mən oğlumu çox istəyirəm, o çox hədsizdə, o bilsin ki, mən ona nəfəs alam. Həm də sahiləmlə, onun ailəsi ilə çox sevinirəm. Oğlum da mənə arzulur ki, sahilənin xoş günlərini Allah mənə göstərsin.
Çünki mən onları indi sevinirəm, indi sevinə bilirəm. Bəlkə də öz evladımı əzizləyib saxlaya bilməmişəm. O sevinci ona bəxş edə bilməmişəm. Amma nəvəmlə indi o sevinci yaşayıram. O xoşbəxtliyi görürəm. Həyata indi çox şükür dinimdir, imanımdır. Oğlum da mənə çox sağ olsun, o gözəl müqəddəs torpaqlara yola salır. Mən də gedirəm, ibadətimi, ziyarətimi eləyib gəlirəm. Dübarə qismətlər olsun hamı üçün, oğlumun özünə də nəsib olsun. İnşallah, arzulayıram. Bilirsən, indi necə var deyirdimi, qabaq beş-büşlərin yığıblar o vaxtı. Mənfur düşmənlər yaşayanda o vaxt. Bax, ora qladov qolufu. Necə ki, indi bankalar zatlar yığıblar yerə. Yəni, qapısı açıq, heç nə yoxdur. Buranı biz yuva eləmişdik, hə. Soyuğunda çöl pastı dəmirdi, çərisi taxtadır. Yayda isti olurdu, qışda soyuq olurdu. Dözürdü anamla, nə qaraq, başqa yerimiz... 10 il. Neynəmək olar da? 10 il, biz burada yaşamışıq. Paltaramız, burada bizim 5 ilkamız var idi, paltaramızı buradan asırdıq. Mismar vırmışdıq, atsırdıq oradan, nə bilim, belə. Anar, gəl, sağ ol. Rüfət, necəsən? Xoş gəlmişsin. Anar, qo deyim, indi tanıyanlar tanıyır. Gəl bura, gəl bura, gəl bura. Gəl bura, gəl bura. Deməli, tanıyanlar tanıyır Anarı. Anar o vaxtı ATV-də səhər verişlərini aparırdı. Kimlə bir yerdə? Kəmalə ilə, yoxsa Kəmalə ilə bir yerdə, Pirevə ilə bir yerdə səhər verişlərini aparırdı. Və gəlirdi zalda, məndə çəkiliş edirdilər, çəkiliş edirdilər. Səhərlər onu efirə verirdilər, 5 dəqiqəlik, 3 dəqiqəlik. Yəni, məni də çox, demək olar ki, 2 il zat beləncəsinə, 1 il, 2 il. Hər səhər verilişdə mənim haqqımda danışırdı, hər gün, hər gün. Yəni, mənim onda tanınmağımda və yaxud da ki, müştərilərin mənim yanına gəlməkdə Anarın da rolu olur. Doğrudan da bizim özümüzə də maraqlıydı. Biz xarici kanallara baxırdıq, görürdük, orada nə var, onu gətirmək istəyirdik bura. Biz daim inkişafdaydıq, biz daim beynimizdə axtarışdaydıq. Axtarışdaydıq, inkişaf elətdirirdik ki, yeniliklər gətirək. Və o yeniliklər də təbii ki, Kamil də oradaydı. Ona görə də hamının ona qarşı simpatiyası var. Çox insanlar var ki, keçmişi yaddan çıxardırlar, hansı ki, yəni, ya utanırlar, yaxud da nəsə də bir danışmırlar. Çıxırdıq anamlar axşamlar, villalara baxırdıq. 2 mərtəbə, 3 mərtəbəli villalara baxırdıq. Ay da, nə gözəldir, nə gözəl, sağlığına qismət, sağlığına qismət. Biz kimisə pulunu saymırdıq ki, ay, görəsən bu nə qədər qazanır, bu nətər qazanır, bə bunu titirib. Ay, bunun nə qədər pulu var, bu nə də, bu nə imkanı, biz heç vaxt belə sözlər deməmişik ki, heç vaxt. Demişik ki, sağlığına qismət, Allah bizə də qismət eləsin. Yəni, mən bunu çəkiliş xatirinə demirəm, ha, and olsun Rəbbimizə. Ki, yəni, nə var anamızla aramızdakı o diyaloglardan biri demişik ki, sağlıqlarına qismət, sağ-salamat yaşasınlar, otursun. Allah bizə də qismət eləsin. Kiminsə malında, mülkündə gözümüz olmayıb. Həmişə ayağımızı yorğanımıza görə uzatmışıq. Və bu günləri sənin o uşaqlıqda keçdiyin yol çətinliklər, son illərdə olan pandemiyadır, müharibədir. İstərsiniz o günləri gördüyü və görə sən hamını daha yaxşı başa düşürdün. Və bu günləri biz bir neçə dəfə Kamillə o pandemiya vaxtında bir yerdə dəstəyə getdik. Kamil də o insanların evlərinə gedəndə kimin ki ehtiyacı var idi, Kamil yəni ki özünü görürdü də. Dünyada 1 milyon 400 mindən çox insan koronavirusa yoluxub. Sağımız, solumuz korona. Za novi spışki koronavirusu 5246 nəfərin infeksiya yoluxması faktı məyin edir. 61 nəfər həyat edir. Surət suyu firması tərəfindən sizə ərzaq yardımı gətirilib. ...77 ailəyə ərzaq çatdı, indi digər yardımları açıram inşallah. İmkan daxilində lazımsa inşallah olacaq. Allah min əvəzim versin. İnşallah. Sağ olun. Sağ olun qardaş. Tanınmışları görəndə həmişə arzu, mən də gələcəkdə tanınmış bir insan ola bilərəm, görəsən, idmançı olum və yaxud nəsə də bir çıxım bir ortaya. Amma deyirdim ki, bu arzu da yaxud istəkdir, nə biləsən, olacaq, olmayacaq. Yəni, bu günləri mən heç vaxt gözləmirdim, amma həyat elə bir şeydir ki, insanı fırlayır, gətirir axırda, bir yerdə dayandırır ki, sənin yerin buradır.
Bax, pilləkənlər necə var? Bax, belə çürük o vaxtdan. O qədər burada yıxılmışıq ki, mamam da yıxılıb, mən də yıxılmışam buradan beləncən aşağı. Burada bax, neçə ailə vardı biz o vaxtdan yaşında. Birinci, bir ailə, iki ailə, üç ailə, iki ailə burada, beş ailə, ikisi orada 7, 8, 9. Bu evdə sökülməmişdən qabaq bir evdə 10 ailə var idi. Çox külək olanda, çox külək olanda evimiz əsirdi. Düşürdü burada qonşular var idi və yaxud da ən çox burada qalırdıq. Emiko xala var idi, Telnaz xala. Burada, bax burada. Gəlirdik, onlarda qalırdıq ki, birdən ev uçar. Yəni çox, ev çox yüngül idi. Hə, və yaxud da burada qalırdı Telnaz xala gildə. Emil xala, Emiko xala deyirdi o vaxt, onlarda qalırdıq. İnsan keçmişin unutmalı deyil. Mən bugünkü keçmişimdən yaşayıram. Və hər günümə, hətta bu günləri mən səhər-səhər yuxudan duranda həmən o evdən sonra biz neçə il yaşadığımız, ondan sonra o birisi məhəlləyə köçmüşdü, oranı da çəkmişdiniz. Göstərmişdim ki, bax, ilk dəfə bizim, üzr istəyirəm, hamam tualetimiz burada olub. Həmən o otaqda, üzr istəyirəm, yəni bir kravat burada, mənimki bir kravat buradaydı. Həmən mən kravatımın başının üstündə futbol aid şəkillər, nə bilim nələr, nələr var idi. Bu günlərim səhər-səhər yuxudan durub onları fikirləşirdim ki, hə, kravatımın üstündə o vaxt elə şeylər var idi, digər şeylər. Yəni, xatırlayıram, tez-tez keçmişlə yaşayıram, keçmişi onda bilmərəm, keçmişimlə fəxr edirəm. Deməli, bax, bura bizim evin pilləkəni idi. Bax, bura. Bu evin pilləkəni idi. Buradan bax, beləncənə, pilləkəninə düşürdük evimizə. Burada belə koridor idi. Sonra burada bura kimi bir dənə balaca hamam tualetimiz idi. Buradan düşürdük, buradan düşürdük. Bura balaca bir dənə mətbəx idi. Burada şey idi, otaq idi. Deyib, oradan, bax, otağın yeri var, bura kimi. Buranın ortası yox idi, kırışa yox idi da. Elə bir ki, bomba düşmüşdü. Yəni, düşməyib, burası eləncəli kırışa yox idi. Evin içi göl idi. Sonra buranı düzəltdik, evin yəsdik ki, düzəldin, qalın. Bir müddət sizdən pul almayacaq. Elə düzəltdik, qaldıq. Yəni, mamamla, burada villalar çoxdur. Burada villalar, bura. Belə, Lorin'in desə, milyonerlər məhləsi deyirlər. Burada villalar tikilirdi. Axşam gedirdim mamamla, o tikilən villalar var. Onlar üçün bir, nədir, kisə sement və yaxud 3-4 dənə kubik elə belə şeydir. Ustalar qaldı, deyirdi ki, nə olar, bir dənə sement ver, kubik ver. Düzdür, pul verirdi, körmə, siqaret pul zadı verirdi. Bizə bir dənə sement verirdilər, nə bilim, kubikindən, taxtasından verirdi. Oradan buradan yığa-yığa gəldik, bu evi düzəltdik. Üstün zadını bağladıq, qəşən normal özüm üstün evi düzəltdik. Yavaş-yavaş Allah hamının ürəyinə görə versin, mən də. İçində həmişə mənə deyirəm ki, mən deməyin ki, Allah sənin canı sağ eləsin, ömrü uzun eləsin. Deyirəm, ən gözəl söz mənə ona deyin ki, Allah Kamil sənin qəlbivə görə versin. Ürəyivə görə versin. Ürəyivə görə versin. Mənə onu deyin. Heç mənim ürəyimi mən bilirəm, Allah bilir. Sən bilə bilməzsən tam. Qıraqdan görünür mən necə insanım, amma qəlbim necə olduğunu Allah bilir. Qəlbim necəsə Allah mənim ürəyimə görə versin inşallah. Ən gözəl Şükür bu günümüzə. Sonradan yavaş-yavaş hər şeyimiz oldu. 10 il hamamsız, tualetsiz biz qalmışıq bir evdə, bir axı göstərdiyim yerdə. 3 dənə hamam tualetim var bir evin içində. Allaha şükür olsun. Allah yetim. Ona görə deyirəm ki, Allah hər kəsin ürəyinə görə versin. Əskərlikdən gələndən sonra... Harada qulurum sən? Nefçalada olmuşam Sərhəd qoşunlarında. Ay, maşallah. Mən də Sərhəd qoşunlarında, Lənkəranda olmuşam. Sərhədçilərə buradan salam. Olsun. Ümumiyyətlə, bütün bizim orduların hər bir fərq etməzləri, bütün əskərlərə, xidmət edənlərə, hər kəsə. Kamil Zeynalın ağar və gedib döyüşdə. Azərbaycan ordusu hal-hazırda düşmənin hərbi mövqelərinə zərbələr endirir və bu zərbələr nəticəsində düşmənin bir çox hərbi texnikaları sıradan çıxıbdır. Mən də bir Azərbaycan vətəndaşı kimi, vətənpərvər bir oğlan kimi demişlər müharibə olacaq. Deyirdim ki, yox, mən orada iştirak eləməliyəm. Bugün Prezident İlham Əliyev Azərbaycanda qismən səfərbərlik elan edilməsi haqqında sərəncam imzalayıb. Getdim, qeydiyyatdan da keçdim, səfərbərlik başlayanda. Bir də ayıldım ki, 27-ci dedilər ki, səhər
müharibə başlayır. Ay, niyə məni çağırmadılar? Ay, cəmat aparırlar hissə-hissə. Fikirləşdim ki, yəqin sabah çağırırlar, bir gün çağırırlar. Gördüm, yox, birdən də eşitdim ki, müharibə başladı. Müharibə başladı, mən də paltarım hazır idi. Bir hərbi hissə var, onun arxası ilə getdim, kolonun arxası ilə. Füzulidə hava qaralanda tullandım əskərlərin içinə. Könüllər, siz könüllər. Könüllər də var. Orada maşınların birindən minəcəm, bərabər gedəcək sizin maşınlara. Mən də minirəm. Bir yerdən inşallah. Qaç. Kamil minir hər bir maşını. Dayı, düşmə. Yox. Kamil mindi hər bir maşını. Bax, dostlar, xəlbət gedir, heç kimin də xəbəri yoxdur. Getdik. Biz də Allahın axına qədər görək, hara gedəyirik. Kamil xəlbət gedir, döyüşə gedir. Qadan ayıram Kamil. İndi maşının içində tullanmışam, Satko dəskərlərdi. Maxeydi, bilmirəm kim idi qardaş, o cavabda idi da, əskərlərin üçün. Dedi, qob, yəni komandirə məruz edim ki, sən tullanmışsan, maşını bizim yanımızdasan, deyirəm, mənə qaqam, demə, qurban olum demə, desən, mənə düşürdəcəklər maşınla. Yox, deməliyəm, indi, yəni həyatda mən hələ heç kim eləsənə yalvarmamışam da, qardaş. Bilirsən, fikirləşdim ki, mənə düşürsələr, qalacam yerdə, bunlar gedirlər o tərəfə, mən qalacam beləncənə. Qardaşa bir 20 dəqiqə dilə tutmuşam, yalvarmışam, qurban olum demə, sən Allah demə. Komandir biləcək gəlib, mənə düşürdər. Bir dənə çatım ora. Ora çıxandan sonra dinləyin ki, Kamil maşındadır. Fisə, ondan sonra mən nə indirəm, o nə qərar verər, fisə, o da narahat olma. Çatanda dedi ki, komandir Kamil buradadır, gəldi, mənlə görüşdü. Dedim, xahiş edirəm, mən geri qaytarmayın. Çay verim, nə bilim, çörək verim, nə olum, axırı sizin yanınızda olum. Dedi, yaxşı Kamil, nar, buradasam. Elə sevindim. Elə sevindim, gecə idi saat 2-də. Doktu fəhlədə, nə bilim, səslər, gülənlər bilir. Mən də öz üzərimə düşən elədim, şükür Allah olsun, yəni o tarixə yazıldı o günlərimiz, o vaxtlarımız, heç vaxt onu unutmaq olmaz. Elə oğlanlar, döyüşçülərimiz var ki, bugünkü gün xalq onların adını çoxsun bilmirlər, üzlərini tanımırlar, amma düşmən anasını ağladıblar. Ordumuz belə güclü, bax, vura-vura, döyə-döyə, öldürə-öldürə gedirik. Yəni bizim ordumuzun qabağında heç kim deyənə bilmir, Allah olsun. Ermənilər nətər qatırlar, nətər cəbərirlər. Bunu da bizim Sumqayıt qardaşımız var, bax. O öldürüb bu erməni küçüyünü, Rəşad qardaşım, soyadın demirəm. Var olasan qardaşım. Yəni adı bilinən də, bilinməyənlərlə də hamısıyla fəxr edirəm ki, mən bizim belə qardaşlarımız, döyüşçü, ürəkli olanlarımız var. Mən ölüm olan yerə getmişəm, yəni ölüm başımın üstündə top tüfəng, hər bir şey var idi. Başımın üstündə də, üzbəyüzümdə də, sağımda da, solumda da. Düşüb, atlamayıb. Çöpək şartları, yemədi, getdi. Oradakı oğlanların ürəyini, ruhunu görürdüm, həmçinin özümün. Yaşasın! Azərbaycan! İnşallah salamat gedin gəlin evlərinizə. Analar, qal deyinlər, narahat olmayın. İgidlər dünyaya gətirmişsiniz. Qələbə bizimdir! Qələbə bizimdir inşallah! Qələbə bizimdir! O danışanlara demək lazımdır ki, sən mən dayandığım yerdə məsafədə dayana bilərdin, məsafədə. Yətir gedici də qardaş. Bunu şərəfsizlərin başına atacaq, ay ermənilər, nə qədər qədər başlasız, siz belə məhv edəcəyiz inşallah. Bax, gəl. Bugünkü gün mən onlarla fəxr eləmişəm, eləyirəm də. Yəni, onlara mən dost kimi yanaşmışam, onlara mən qazi kimi davranmamışam heç vaxt. Onlar çoxsun yaşda böyük olmuşam, ərk eləmişəm, sözümdə demişəm, hisslənmişəm, lazım olanda danlamışam, lazım olanda
əzizləmişəm, qucaqlamışam, bağrıma basmışam, hər cür dəstəyi elə əsirgəməmişəm də ailə üzvü kimi. Necə bir ata, qardaş evində bir övladı necə davranır? Həm dost kimi, həm valideyn kimi, həm nə bilim, hər bir şeydə yaxşı tərəfdən həmişə mən onların yanında olmuşam. Heç vaxt qazi kimi baxmamışam, igid bir oğlan kimi baxmışam, mərd oğlan kimi baxmışam. İndən belə də olacaq inşallah. Oktyabr ayın 6-sı idi. Qardaşlarımız döyüşə girildilər. O videonu gördünüz, avtobusdakı videonu. Həmən qardaşlardır. Şəhidlər də oldu içlərində, gəlib əlimizi ziyarət eləməyə. Allaha şükür, sağ-salamat qayıdıblar. İndi yenidən görüşdü. Avtobusda yola salardım döyüşə. Nə lazım idi təmiratla avtobusun içinə girdim. Rəhləri nə istəyir, onları verdim. Getdilər, girdilər döyüşə. Kişi kimi döyüşdülər. Lazım olan yerləri aldılar və kişi kimi də qayıtdılar. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Allah qazilərimizə can sağlığı versin. Amin. Kim kimi döyüşən qardaşlarımızı Allah qorusun. Qardaşlar, var olun. Təşəkkür edirəm sizə. Sağ olun. Mən Amin Musayev, Vətən Müharibəsi qayıtçısı. Kamilə mənim ilk tanışdığım şəhidimizin məclisində idi. Şəhidlik hər insana qismət olmur. Mənim özüm 3 gün yaralı qaldım, şəhidlik mənə qismət olmadı. Mən belə tanıyırdım Kamili. Kamilə söhbət edəndə o mənim haqqımda məlumatı olduğunu, Bakıda harada qaldığımı, harada reabilitasiya aldığımı, dəyiş gördüyümü hamısı mənə danışdı. Daha bir sevincli oldum ki, Kamil mənlə maraqlanır. Kamil necə, mən vəziyyətim Bakıda necədir, onun hamısı Kamil bilirdi. Heç arada atxıma verməsə də mən bir söz demək istəyirəm. Kamil neçə dənə şəhid bulağı tikdirib rayonlarda, kəndlərdə. Yəni, o heç vaxt onun haqqında atxılama da verməyirdi. Kamil çox böyük ürəyə sahib olan insandı. Özün, yavaş, bir dənə də Yəni o insan qolu yoxdur, ayağı yoxdur deyənə bizim ona yazığımız gəlməyimiz düzgün deyil, yaxşı bir şey deyil. Biz ona yazıq insan kimi davranmalı deyilik, biz ona igid kimi davranmalıyıq. Oğlan ölümün gözünə baxa-baxa, düşmənin gözünə baxa-baxa və yaxud da ki, bilə-bilə ki, orada ölüm var, gedib onun içinə girib. Ona yazığımız gəlməli deyilik, biz onlarla fəxr eləməliyik ki, bilim, mən danışıram tüklərim biz-biz olur Allah haqqı, mənim belə sevinirəm ki, mənim belə igid, qəhrəman, qazi dostum var. Mən heç vaxt onlara yəni belə yazıq kimi baxmamışam, xeyr, əstağfurullah. Mən onlarla fəxr eləmişəm, dostluq eləməyəmə ki, mənim qazi dostumdur, ürəkli oğlandı da burada. Ölümün içinə hər oğul gözünə dik baxıb gedə bilməz axı. İkinci Vətən Müharibəsi qazisi Alxasov Cəmal, 1-ci qrup Qarabağ 50. Mən Kamil Zeynallı ilə Papanikosluqda tanış olmuşam. Kamil yanımıza gəlmişdi. Anası ilə birgə. Kamil bizi ilə təmənnasız dostluq edir. Biz də Kamil ilə təmənnasız dostluq edirik. Gecə saat 2-də zəng vur, gecə saat 1-də zəng vur. Yəni telefon açası bir insandır da. Allah onu dostluqdan, qardaşlıqdan heç şey eləməsin. Allah ona can sağlığı versin. Kamil bizi ilə qazi kimi yox, dost kimi rəftar eləyir. Elə oğlanlar vardı, şəhid dostlarım, demişdi ki, mənə bir şey olsa, mənə gəlib anama baş çəkərsən. Biri deyirdi, mənə bir şey olsa, mənə balama hədiyə alarsan. Biri deyirdi, döyüşdən sonra gəlib biz də kebab çəkərik. O şəhid o, çoxsu da, yəni uşaqların çoxsu. Hamısı bildiklərim, o bir neçə şəhidlərin o istəklərini, arzularını reallaşdırdım. Mən ikinci Vətən Müharibəsi qazisi İbrahim Övüqar. Kamil haqqında nə deyə bilərəm? Kamillə 3 dəfə Əhməddə protez zavodunda tanış olmuşdum. Kamil həqiqətən sözün əsl mənasında çox dəyərli insandır. Bizə hər zaman qardaşdan da əziz olub. Kamili bütün Azərbaycan tanıyır. Onunla bərabər həm də Kamil mənim həm yerimdir. Mən fəxr edirəm ki, mənim torpağımdan Kamil kimi oğullar çıxıb. Həqiqətən də 3 ildə yeganə, bəlkə də deyərim, dəyişməyən insanlardan biri də Kamildir. Nə yaxşı ki, varsan. Salam, xoş gördük.
Mən Şəhid İzzətin anası Vəfa İzzətli. Mən Kamil haqqında deyiləsi o qədər sözləri var ki, mən ilk dəfə onu necə tanımışam. Düzdür, biz Kamili hamımız tanıyırdıq, real olaraq görməmişdik. Mən İzzətimin məclisini verməmişdən qabaq, mən demişdim ki, uşağımın ilk işidir. Mən onu, heç o vaxtda belə şeylər yox idi da, mağarda eləyirdilər. Mən demişdim ki, toyda, toy kimi məclisdə eləyəcəm. Bu sözümü Kamil eşitmişdi. Yəni, mənim uşağımın birinci ilində orada olan qonaqların hamısını, dəvətini, çox şeyini Kamil eləmişdi. Onu eşitmişdi, deyə eləmişdi. Nə olar, şəhidlərimizi, qazilərimizi unutmayaq. Unutmayaq. Hər rəyəndə bir dənə arxamıza baxın ki, orada bir şəhid ailəsi var. Qəmlidir, yaralıdır. Mən yol gedəndə, mahnı səsi gələndə başıma vura-vura gedirəm. Özümdən aslı deyil. Şəhidlərimizi unutmayaq. İnanırsınız, biz onunla demək olar ki, aylarla bir yerdə şəhid məclislərinə çox getdik. O bütün işlərini hamısını atırdı, heç bir yerə gelmirdi də, ancaq şəhid ailələrinin. Elə olurdu ki, biz bir gündə 4-5 dənə şəhid məclisində olurduq, başqa bir yerlərdə. Mən istəyirəm bundan sənə təşəkkürümü bildirirəm. Mənim oğlumun son yeməyini siz zatlarımızın. Mən fəxr edirəm Azərbaycan mərd oğulları ilə qeyrətli. Bax, sizi kimi əziyyət çəkən oğlanlarla həmişə fəxr edirəm. Qabağıma çıxır da, deyirlər ki, nə qədər Kamilin yanında 3-4 dənə qazi görürük, başqa qazi yoxdur, ya başqa tutaq ki, şəhid anası yoxdur, ya şəhid ailəsi yoxdur. Kamil təkdir. Hamının yanında ola bilməz. Yenə də olur, onu da deyim ki, olur. İnanın Allaha, mən şahidiyəm ki, mən özüm ona o qədər yığmışam. Ay Kamil, filan şəhid ailəsinin filan problemi var, inanın həll eləyibdir. Son nəfəsimə kimi ona minnətdarım. O ürəyinə görə, yaxşı ata olduğuna görə, yaxşı insan kimi insan olduğuna görə. Tovuzun Ağdam kəndində gedən döyüşlərdə də dəstək oldunuz. Üstəgəl bu axırıncı döyüşlərimizdə də dəstək olursunuz. Çox sağ olun. Yəni siz özünüz də elə bu qarşıda vuruşanlar kimi də arxa cəbhədə əziyyət çəkirsiniz əsgərlər üçün, xalqımız üçün, qardaşım. Müharibə qutarandan bir il yarım sonra, il yarım da mən şəhid qapılarında olmuşam, qazilər qardaşlarımızın yanında olmuşam, il yarım. Çəkilə bilmirdim kənara, kimsə toy edirdi, mənə pis təsir edirdi. Elə bilirdim ki, mənim qardaşım rəhmətə gedib, yəni bunlar toy edirlər, sevinə bilmirdim, toya getmirdim. Yəni çox belə, hər gündə ağlayırdım, hər gün ağlayırdım. O qardaşlarımızın videoları çıxırdı mənim qabağıma, istəyir sosial şəbəkədə olsun, istəyir televizorda olsun. Onların anaların gözyaşlarını gördüm. Həm də tədbirlərdə də, hər gün tədbirlərdə idim. Şəhidlərin mövludlarında, bulaq açılışlarında, illərində və yaxud övladı dünyaya gəlirdi, və yaxud hansısa bir tədbir idi. Hamısının çoxsunda iştirak edirdim, arası, amma hər gün idim. Hər gün baxırdım ananın ağlamağına, bacının ağlamağına, atanın ağlamağına, baxırdım. Mən də qoşulub ağlayırdım. Yəni, elə bir günüm olmadı ki, il yarımda 365 günü qoyaq qıraq, 365 gündə yarıya böləndə tutaq ki, 170. Mən 400-500 gün hər gün ağlamışam. Sonradan bir təhər özümü toparladım, çəkildim kənara, idmanlarıma başladım. Tədbirlərə getməyə azaltdım, saxladım, gördüm, yox. Yəni, çökmüşəm. Biraz dedim, qo toparlayım, öz uşağıma da, işimə də, ailəyə də biraz vaxt ayırım. Dünkü gündə yenə münasibətim var çoxları ilə, görüşürük, danışırıq. Şükür bu günümüzə, şükür bu günümüz olsun. Where did you come from? Where did you go? Where did you come from?
Kamil bəlkə də 6-cı, 7-ci sinifdə oxuyanda dedi ki, ana, bir şey deyim sənə, dedim, de yenə. Dedi, ana, mənim əgər evlənsəm, sabah ailə quranda, birinci əgər qızım olsa, sənin adını qoyacam. Dedim, oğlum, qoyma, mənim taliyim gətirməyibdir. Evladının adını qoyma, dedi, ana, taliy o alın yazısıdır. Sənin adın ona heç bir dəxli yoxdur. Mənim qızım olsa, sənin adını daşıyacaq. Ona ürəyimdə çox sevindim. Qızımız olanda çox sevindim ki, mənim adımı daşıyacaq. Salam, mənim adım Sahilədir və mənim 12 yaşım var. Mən öz haqqımda atam haqqımı danışacağım. Mən necə elə bir gözəl şeylər eləyib. Məsəl üçün, atam istirahətə gedir. O mənsiz heç ara gedənməz, ancaq məndən gedir. Mən elə bir atam getsə, bir az keçir, 5-10 saniyə keçəndə mən başlayam onun üçün darıxmağa ki, sonra ondan da rahat qalam, sonra birdən nəsə olar da. Sonra bir az keçir, tez-tez yığıram ki, ata nə tərsən, nə var, nə yox, hər şey yaxşıdır, hər şey qaydasında. Dedi, hə, qızım, hə, hər şey yaxşıdır. Sonra sağollaşıram, gedirəm, otururam, televizora, telefonlara baxıram. Sonra bir az keçir, yenə daha rahat oldum, yəni darıxdım atam üçün ki, yəni atama yığıb demək üçün hər şey yaxşıdır, vəziyyət necədir orada. Yığıram, deyirəm, ata nə tərsən, nə var, nə, hələ hər şey yaxşıdır. Dedi, hə, qızım, hər şey yaxşıdır, yol gedirəm, keçək yol gedirəm, hava yaxşıdır. Sənə şəkillər atıb göndərəcəm, yəni mən orada necə vaxt keçirəcəm. Mən deyim ki, hə, yaxşı, bir dəfə də atamla xaricə getdik, elə bil ikimiz bir yerdə. Spit gözəl şəhərdir. Bilirsiniz nə gözəldir buranın ən çox? Qədimliyi qoruyub saxlayırlar. Burada yüksək mərtəbəli binalar görə bilməzsiniz. Hər şeyi mənatımı mən tərcümə etdim, ingilisli danışırdım. My dear father and my dear mother, I have some really important information for you. First, I really love you so much. Second is that you're my life, you're my everything. You really tried to make me learn everything. English, Spanish, Russian, Turkish, everything. And Azerbaijani also. Qorxub eləmirsən sən? Özün atlarla indi maşallah yaxşı. Şəhərin nədir qorxa-qorxa böyütsən, uşaq bir o qədər problemini böyüyər. Ən yaxşı. Bizə niyə? Çox adam indi baxır, bir ay o baxma da, indi at görünən boydadır. Yox, bunu bu profesionaldır maşallah. Profesional deyəndə profesional kimidir? Dərinliyə qoymuram geçsin, yarışlara qatılmasın hələ. Hazırlıqları var, dərs oxuyur. Demək, Gülay Fərzəliyeva var, at sürən. Gülaya baxıb həvəslənmişdi, başlamışdı. Sonradan gəldik bura, binaqçılıqda sağ olsunlar, burada şərait yaratdılar, buranın rəhbərliyinə təşəkkür edirəm. Hə, gəlir rahatca at sürürdü, həmişə gedirdi və Qəbələdə də qalandı, orada da meşədə at sürürdü. Balacı idi də, yəni boboşdu uşaq idi, qaldırıb qoyurdum ora, tuturdum, atdan belə yavaş-yavaş aparırdıq, gəzdirirdik, elə həvəsləndi. Hə, burada da gəldi, artıq burada da trener tutdum, hazırladı, həftədə 3 dəfə gəlirdi bura binaqçılığa. Minimum həftədə 3 dəfə normal məşq keçməlidir. Və nəticə olaraq da görürsünüz ki, sahilə maşallah. Bugün mən ata qalxsam, heç qalxa bilmərəm. Yavaş, yavaş, gör, gör. Yəni, gedmək istəyirsən, mənə verdim bunu. Deyir ki, bu getmir. Haradadır o?
Gətiriyorum onu. Bu çəkdi öz qulağımı. Həqiqətən. Yəni qıraqdan baxan, qıraqdan baxan elə bir hasar gəlir, ancaq elə deyil. Yəni onun beli hələ başını demirəm, belinə kimi 1.75 şeydir, hündürlükdür, atın hündürlüyü. Başından da 2 metr var. Açılıq çox gözəl idman növüdür. Prosu mən yenə edirəm, bizim Kamillə illərdir ki dostluğumuz davam edir. Mən də həm işidir, həm necə deyim, idman çəkimi də bu son hadisə heç bir ay yoxdur. Çempion oldu Kamil. Kamili ürəkdən təbrik edirəm, həqiqətən. Çox sağ ol. Qısa bir vaxtda, yəni bu nəticəni əldə elədi. Ümumiyyətlə də mən bilirəm ki, Kamilin ümumiyyətlə fikri olmamış. Son bir 6 ayda dostlarımız hələ Şükrəngilə salam göndərəm. Nadim giriş. Nadim giriş Şükrəngilə. Həqiqətən, yəni fikir bildirdilər ki, qardaşlar, məşq insanlar ki. Kamil illərin idmançısıdır. Mən onda bu potensialı gördüm və düzdüm. Mən bunu məcbur edim ki, qardaşlar, çıxmalısan və göstərməlisən. Və qurutduq, belə bir forma əmələ gəldi. Buradan yenə də Kamili təbrik etmək istəyirəm. Həqiqətən, çox iradəli, çox əzimkar insandır. Kamil bir ata kimi, mən yenə deyirəm, insanlar, valideynlər, yəni uşaqlarla məşğul olmalıdırlar, onların fikirlərlə də öyrənməlidir. Mən də öz qızımla çalışıram, hər dəfə danışım, fikrini öyrənim. Adı məsələn, paltar giyinəndə deyirəm, bu necədir, bu nətərdir, yaxud onu giymək, onu giyinəm, mən yaxşı. Mən də, valla. Qız atası. Deyirəm, bəli, qızım hansı yaxşıdır, ata bunu giyin, bunu giyin. Bəzək adama maraqlı gəlir. Maraqlı gəlir, bəli, çox. Uşağın, yəni, uşağın zövqü ilə giyinim. O, at dedik, yaxşı, icazə verirəm yarışa çıx. İndi vaxtı gələcəkdir, inşallah, özü deyəcək ki, baba, mən də yarışa çıxım, da istərə gəlir. Mənim atam və anamın zəhmət sayəsində İndi artıq 4-5 dənə dillər bilirəm. Моя мама и моя папа. Я всем люблю. Вы моя сердце. Я вам все люблю. And I would like to tell in Spanish. Mi padre y mi madre favorito. Me gusta you. Mi padre y mi madre. And my last information for you is that we hope we will all live together happily. Very nice, very amazing. We will walk all together in somewhere. This is my last information. I really love you so much. It's good you became my father and my mother. Thank you. Öpürəm. Ümumiyyətlə, mən öz dostlarıma, tanışlarıma həmişə məsləhət görürəm ki, dünyanın harasına gedirsiniz, gedin, fitness salın. Məşq eləməyə, fitness salında, ölkədə getdiniz, birdən fitness salında məşq eləmək istəsəz, mütləq məşqçi ilə məşq edin, mütləq. Öz başına baxıb, nəyəsə, divardan, nə bilim, videodan, Instagramdan, hava eləyir, mən də belə edeyim, deyil. Yəni, o deyil, daha sonra zədə alarsınız. Bu nə əziyyətdir, çəkirsən? Nə vaxta qədər evə su daşıyacaqsan? Biz necə eləyim, qardaş? Problemin həlli buradadır. Gəl mənlə. Black Diamond ilə suyunuzu evinizdə özünüz istehsal edin. Həm su daşımağa son qoyun, həm də keyfiyyətindən tam əmin olun.
Bu bura gələndə bunun atı budur da, sahilən atı. Yox, bu deyil. Başa, bu prosta qo deyim. Bunu arada sürür sahilə. At sürənlər bilirlər, atdan anlayış olanlar. At sürən insan hansı hara gedirsə gelsin, at oldu. Ay ona çıxım, onun üstünə onu çapım, onu sürüm. O biraz təhlükəlidir. Necə ki öz maşınını örgəşirsən, öz əşyana xüsusi bir nəyinəsə, at sürən də atdan anlayış olanda özün atını örgəşir. Başqa atlara minəndə biraz xam olur. Atın bilmirsən, atın dilini bilmirsən, necədir? Bəxtə indi anlayışı olanlar bilirlər. İndi mən çox dərinliyə getməyim, bəlkə səhv eləyərəm. Yəni qızımın burada sürdüyü at var daima, 2 dənə, 3 dənə örgəşib. Bunu da arada sürürdü, örgəşib deyənə arada bunu da sürür. Həm də ki bu gözəl olduğuna kimi, gözəl olduğuna görə. Nani, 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 nə qəşəng adı var. Ən xoşladığın atdır, yoxsa başqası da var? Ən xoşladığım atdır. Budur. O birisi də var. Ən nani nə qəşəngdir. Saçını bilir. Nani çox qəşəngdir. Çox ki, bunlar Amerika atlardır, Amerikadan gətirilir. Özdə yaxşı da qiyməti var ha. Hə, bunlar da yaxşı bahalı atlardır. Yəni, bunlar sortludurlar da, yəni sortludurlar. Bunlar baxım tələb eləyər. Maşallah olsun, bu binatçılıqda çox gözəl atlar var, çox. Həm də baxım da möhtəşəmdir, nəzarət də çox gözəldir. Deyə bu meydançıya baxın. Adi balaca uşaqlar üçün ponilər var orada. Poni, gətirirsən, balaca. Poni sürməyə də. Biraz böyük, biraz laf böyük. Arxada da laf böyük meydançı var. Yo, orada yarışlar keçirilir də. Orada yarışlar keçirilir, gözlə də daha. Buna bax, bu dəhşətdir də. Mən belə it görüm. Buna bax, buna bax. Elə bil ki, yarışa buraxacaqlar bunu indi. Sıxoylaşıb. Bu həqiqətən. Bu səninlə nurdu qurudu ya qardaşım. Hə, getdim mən baxdım bura. Mən bunu görmüşdüm yarışdan qabaq. Yarış vaxtında desə sənin adına gedir bu da. Bunu da qurudur, be, buna bax. İdmanı qurudurum, hazırlaşıram, itlər yarışına. Mən idmanla bu işə başlamışam deyənə. Sıfaq özümü mən biznesmen kimi görə bilmərəm burada. Biznes var, bəli, hamı işi qurur ki, əgər sən az öncə vuruladım, ağlın varsa, yəni bu işin bacarırsansa, sən bundan biznes qazanacaqsan. Götürəcəksən, qazanıcı olacaq. Əgər sənin idmançı olmursan, nə bilim, həkim ol, müəllim ol, nə atırsan aç. Yəni, sənin sabadın o dərəcədə olmayandan sonra sənin biznesin batacaq, qazana bilməyəcəksin. Ona görə ilk öncə peşəndir sənin, peşən. Sonra biznesdir. Peşən olmasa, o biznes olmaz. Ona görə mən özümü idmançı kamil kimi hiss eləyirəm və heyləncinə görürəm. Limak adı necə gəldi? Mənim adımın tərsinəsidir. Kamil adının tərsinəsi Limak. İdman zalı kimi fəaliyyətinə başlatdıq. Mən bu qızlarımdır. Sizi görmək üçün gəldim. Tamam, həm də idman var, yaxşı atsırlar. Bina atsırlar. Bina atsırlar, bəzi. Maşallah. Sürətlə atsırır, çox gözəl. Və bu da bizim, o sizin yeni logomuza uyğunun. Yeni bütün çox hoşunuza gəlir. Kim nədirsə də hə. Bizim çox bir əyimiz olub sizin. Anlayıq. Hətta birini də əlavə eləmişəm ki, alsın. Kamil çox gözəl oğuldu. Mən həqiqətən qədrimi bilib. Mən çox çətinlikdə olanda həmişə mənə arzulayırdı ki, ana, hər şey yaxşı olacaq. Xəyalla danışırdı ki, ana, hər şey sənin üçün yaşadacağım, səni böyüyəndə yaşadacağım. İndi çox şükür yaşadır. Allah can sağlığı versin, mən də bu verdiyi ömrü yaşayayım. Allah balamın canını sağ eləsin. Allah onun uğurlarını bol eləsin. Demək, baxçıya gedir. Hər gün də baxçıya mən aparam, mən gətirirəm də. Hətta baxçıya aparıb qoyuram, uşaq ağlayırdı baxçıda. Çox uşaq ağlayır, axı atasının, anasının dalıca. İnan Allaha, nə tər ağlayırsa ürəyim baş sökürdü. Gedirdim qapıyında, pəncərədən belə baxırdım. Ağlamağına ki, mənə istəyir də. Heyr olur ki, mən də ağlayırdım, pəncərəm tərəfindən mən ağlayıram, orada uşaq ağlayırdı. Amma özümü göstərmirdim ona, pis olurdu, uşaq ağlayır, indi atayıq, valideynik. Neysə, İstanbula getdik, 4-5 nəfər dostlar getdik. 5-ci gün idi, həftə sonu idi. Dedik ki, 5-ci günü çıxaq, gün orta çıxdıq. Obşim, gedib baxçıdan götürmə vaxtımdır, mən götürməliyəm. Biz artıq İstanbuldayıq, çatmışıq İstanbula. Qızım da baxçıdan çıxmalıdır, yarım saada, 40 dəqiqəyə. Ürəyim qalıb baxçada ki, bunu kim götürür götürsün, bu bilir ki, qapı aslanda ata gələcək də başa düşdün. İndi ata gəlməyəcək, atanın dostu gələ bilər, şofer gələ bilər, görəcək ki, ata mahnı istəmirəm də, sonra şaxpıçı olsun.
Yığdım bağçaya, indi yarım saat 40 dəqiqə var çəkilişə. Dedim ata qurban. İndi bilmirəm ki, başını nə tərəladım. 3 yaşı var, 4 yaşı var. Elə də yaxşı danışa bilmir. Deyirəm ki, qızım, nə istəyirsən çıxanda? Kinder. Dedim, yaxşı, zəng elədim ki, 2 qutu kinder alın. 1 qutu da yox, 2 qutu kinder alın. Aparın bağçaya, uşaq çıxanda bilməsin ki, mən məsələn, səfərdəyəm. Pis olmasın, darıxmasın mənim üçün. Aparıb kinderləri veriblər ora. Uşaqlara paylayıb qızım özü. İqruşkalarını başlayıb oynamağa, oturub maşına, iqruşkalarını oynayıb, başı qarışıb. İndi oturmuşam, dedilər ki, ağlamadı da şükür. İndi oturmuşam uşaqlarla dəniz qırağında, üzr istəyirəm, yey bitirik. O balığı, raksı, nə bilim nə, arada olar. Birdən, ay Allah, indi yadıma düşdü ki, bunu mən niyə götürmədim, mən niyə gəlmişəm bura, mən bunu niyə baxsın. İndi oturub ağlayıram orada, Allah anladın, oturub ağlayıram. Uşaqlar deyir ki, sən Allah. Dur, get Bakıya, dedim, yox, get, buranı da qoyub gedə bilmirəm, amma ürəyim oradadır. Oturdum orada, dedilər, sən canın, şey eləmədi, nədir? Gəl, başımı qatdılar, elədilər. O, kinder zədə görmədilər sən orada. İnanasən, Allah haqqı kinder əvəzinə böyük şeydən, rakıdan verdilər ki, başım qatılsın. Oturub orada, uşum, darxıram ki, mən bunu niyə götürməmişəm bağçadan, da ağlayıram. Oturub Quran haqqı, yəni, heç kim məqı niyə bilməz. Atalar var ki, yəni, həssas olur, rəzadına görə. Mən sənə çox başa çıxıram. Mövzum da artıq xaricdə olanda, istərsən bir gün, iki gün adam boş başlayıb. Ürəyim sıxılır. Ürəyim sıxılır. Özü də ki, itin qızı deyirəm də hərdən. Dünənlər futbol oynayıblar məktəbdə, qızlar arasında. Bir gün qabaq getmişik, krasovka zat seçməyə, bəyənmədik, yox, futbol oynamaq üçün. Dedim ki, ayağındakı elvallar, rahatda onunla oyna. Futbol oynadı, dərsdən çıxıblar, yarışıblar. Qız məktəbdə beləncənə bir yarış izlədiblər. Qız arasına futbol çıxdı, ata, yıxdı, haycan. Şofür yeyib götürmək, üzr istəyirəm, indi mənə başım qarşıq, zəng elədim ki, götürün. Ata, deyirəm ki, haycan, ata qurban. Utduq, deyirəm, neçə, 2-0. İkisini də mən vurdum, ayda, inazı tükülərim biz oldu. Dedim, ata, sənə qurban olum. Sən də futbol əsgəri. İndi o da mənə sevindirim. Deyir, ata, sevindin. Deyirəm, ay qızım, Quran haqqı dünyanı mənə verdin. Həqi çox sevindin, deyirəm, hə, deyir, hə. Səhə görə vurdum, qolları. Mən buna demişəm, axı, mən səhə görə çempion olmuşam qarib. Bu da mənə deyir ki, səhə görə vurdum qolları. Səndə qadın zalı ayrıdır, kişi zalı ayrıdır. Bəli, bu güzgün o tərəfi qadın zalıdır. Bu tərəf kişi zalıdır. Bura gələndə proyekt oydu da, yəni ayrı-ayrı. Bəli, bəli. Qadınlar kişi zalına keçə bilməz, kişilər də qadın zalına keçə bilməz. Əsl bizim mentalitetə uyğundur. Bəli. Çünki mənim dostlarımın, yaxınlarımın, bir dənə üzr istəyirəm, mən bir dənə keçirəm ora. Həm işçilərə nəzarət edirəm, trenerlərə nəzarət edirəm. Necə məşq keçirlər, nə edirlər, nə və yaxud da ki, diqqətim, nəzarətim onların üstündə olur. Həm də mənim dostlarımın, istəyir dostlar olmasa, qıraqdan da cəmaatın ailəsi və yaxud da digər qohumları, yaxınları gəlir, dostlarımın ailələri gəlir. Ona görə qadınlar bura, kişilər də ora keçə bilməz. Yəni ki, beləncindədir. Yəni ciddi deyim. Yəni çox zallarda hamı bir yerdə deyirlər. Soruşanda ki, niyə ayrı məsələndə qadın vaxtı, yəni bir eləmək olur da 1-3-5, 2-4-6. Çoxu deyir ki, məsələn, o biraz biznes baxımından uyğun gəlməyir. Elə zallar var ki, qadınların zala gəlməyi ilə kimliklərisi tutulurlar. Adam şeydir. O da mən də fikirləşirəm, onda da yaranır bardaq. Gələn adam öz sağlamlığını fikirləşib gəlməlidir. Hansısa xanıma görə bura bir kişi gələcəksə, məşq eləməlidir. Gəlməsə ondan yaxşı. Gəlməsə ondan yaxşı, onun pulu da özünə qalsın. 100%. Bəzi iki trenerlər var ki, iki proqramları qadınlara verirlər. Və sonradan gəlir, məsələn, qadınlar gəlirlər ki, mənim çiynim çıxdı, nə bilim, qollarım böyüdü, nəyim böyüdü. Deyirəm ki, soruşuram proqramı, baxıram ki, bu məşq elədiyim proqramdır da. Amma çəkiləri də soruşan, düzdür, eyni proqram işləyə bilər qadın. Kişinin məşq elədiyi eyni proqram. Amma çəki olaraq, say olaraq düzgün elətdirmək lazımdır. Azərbaycanda ən çox qadınlar gəldiyi zal Limak Fitness Park-dır. Limakın özüdür. Mən ikinci elə bir zal yəni. Ancaq qadınlara aid olan, o da yəqin ki, sənin fəlsəfəndən gəlir, sənin fikirlərindən gəlir, yanaşmandan gəlir. Yanaşma və üstə gəldi ki, qarışıq zal deyil bu bir. İkinci zalda hər bir şərait var xanımlara aid, hər bir şərait var. Deyirdilər ki, arada havalandırma havasızlıqdır. Qardaş, ən bahalı havalandırma var burada. Burası kiminsə öz problemi olur, xəstəliyi olur və yaxud da panika ataq olur, ürək sıxılması olur. Elə yerlər var ki, gedəndə insanlar sıxılır da.
Amma bizim zalımızın oksigeni eləncindədir ki, atmosfer eləncindədir ki, yəni maşallah olsun 5 saat də məşq edəsən burada yorula bilməzsən. Pəncərələrimiz də var, mənfi bir olsa havalandırmamız da ən yaxşısındandır. Sadəcə indi hər yerə bir ləkə atmaqla məşğul olurlar. O normal bir şeydir, hə. Amma bugünkü gün ən çox Azərbaycan statistikaya baxanda ən çox qadın qız mənim zalıma gəlir. Kim də deyəndə ki, ay nə bilim belə alınmır, yəni baxsın limaka. Baxsın ki, bugünkü günləri hər bir sistemi eləməyə olur. Sadəcə olaraq düzgün yanaşma lazımdır, düzgün işi qurmaq lazımdır. Məsələn, o zalda da gedirsən, məşq də keçirsən, maraqlanırsan, eləyirsən də, hamı da bunu bilir. Bəli, ancaq ki, sənin yəni bir dəfə səhv hərəkətin olar, iki dəfə olar, nə isə düz yanaşmarsan, eləmərsən, sən zalva gələn olursan. Bəli, bəli, bəli. Yəni, o heç kəs, çünki hamı bilir ki, məsələn, dünkü günləri nə qədər ailə var, hansı ki, yoldaşı gəlir, bacı, hamı bilir ki, Kamil zaldadır. Və sən düzgün nə qədər yanaşırsansa, o qədər sayı, o qədər də artır. Bu idman növündə olsa da, ancaq ki, rezultat məsələsi var idi. Və nəticəd olaraq da birinci dəfə qatılan kimi nəticəni əldə elədi. İnanın ki, yəni bugünkü biz danışırıqda Kamilin heç xəbəri yox idi ki, yəni daha son vaxta kimi də, yəni ki, qalib kim olacaq? Vallahi dedi, yəni bu olmayıb da, yəni deyim ki, qabaqcadan bu planlaşdırılıb, nəsə belə, nəticə olaraq bu. Sadəcə olaraq yarışa qatılanlar olmadı, o da aydın məsələdir, yəqin Kamilin adını işləndən sonra normaldır da, indi istər-istəməz. O MMA-da da var, boksda da var, kickboksda da var, birdən görürsən döyüşdə atqaz gedir. Niyə atqaz gedir? O rəqibin hazırlığına görə, yaxud özü özünə düz hazır. Fiziki hazırlığına görə. Belə deyil, Yəni, 5 şərlə məşq edəndən sonra bədənin xamlayır sabah üçün. Elə bilirsən ki, idmana təzə başlamıza əzəllərini ağrıyır. Birinci intensiv işləyir, sonra sevab olur, xarab olur. Bir dərdə, bir dərdə, bir dərdə, bir dərdə, bir dərdə, 10 gün qalmış sərt dərdə oluyor, konkret, ondan çox önəmlidir. Demək, növbət hərəkət demək olar ki, eyni hərəkətdir. Sadəcə olaraq, belə deyək də, burada rukayat qanı, tazarı dəyişmişik. Məqsədimiz kürəyin darabot qanısını, yəni dərinliyi yaratmalıdır, kürəyi qalınlaşdırmalıdır. Başlayalım. Başlayalım. Bu dəqiqə Kamil istəyir ki, Kamil hanı başa düşsün, amma Kamil heç kəs başa düşmür. Yəni, deyirəm ki, mən bu məşqləri tək eləsəm, eləyə bilmərəm. Elə bir vəziyyətləm, halsız, güçsüzəm, motivasiya əsas. Növbətlə hərəkətimiz olacaq küləyin enliliyini inkişaf edətdirmək üçün. Super, super, super. Madem mi? Diqqət daha çox alacaq, məhvdəli bir şey. Sağ ol, getdi. 15-15, getdi. O məqsədə uyğun motivasiya olmalıdır, bir alov yanmalıdır daxildə və ən əsas iradə gücdə olmalıdır, daxildə mənəvi olaraq gücün olmalıdır. Mən ilk dəfə rəhmənim bir yerdə məşq edəm və əsas ki, peşkarla məşq edirik. Çox vaxt məşq olanlar belə düşünürlər ki, biz aşağıdan yuxarı qaldırmalıyıq. Mən bu dərinlikləri bilmirdim. Biz illər bununla məşğuluq, amma hələ özgəndə işin axmərinə. Sizlərin əzələni, biri var ki, biz bütün bədənlə daha çox verirsən, bütün bədən, yarısı bura gedir, yarısı bədənə gedir. Bədən yox, bədən əzəlini hiss eləmirsin. Amma burada təmiz bədən var, sizi olmalıdır, sırf bədən əzələri hiss eləmirsin. Həh, gəlir, həh, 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 hə
Uğurlar. Sağ ol, sağ ol size. Hamınıza inşallah. Açlaklar. Aa, biraz oyna, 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 oyna. Gayet bak, biraz daha. Az yavaş. Ayağlar altına bak, bir şey ise. Önce bak. Aç benden. Sonra. Evet, işte. Evet, kalesin. Asla, asla, asla. Yok, neresi bura? Çek efendim. Bir, bir. Bir, iki, iki efendim. Bir. Sakla, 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 sakla. Eks ezerleri eyni. Eyni zamanda işletmek birbirini alınca ardıcılıkla. Deməli, qan dövrü yaxşılaşdır, yaxşı dolma proses gedir. Super sensin deyirlər. Super sensin iki hərəkətin bir yerdə. Olma. Olar ki, olar ki. Kis, ya. Kalan məşələrdə, bunu da süngü işləmə lazım. O gək, yarış qabanı da süngü olmaq Sağ salamat gedək gələk. Uğur qazanaq Allahın izni ilə inşallah. Hər kəsə uğurlar arzulayıram. Vüsal gəl. Uğurlar. Sağ ol qaqa. İnşallah yarışda uğurlar. Biliyorum ki çox əziyyət çəkib. Hər bir əziyyətin bəhrəsi var. Dakansa inşallah. Bu idman çox əziyyətli bir idman növüdür. Yəni, buna hər insanın ötəsindən gələ bilməz. Yaxşı olan, güclü olan qalib gəlsin. Əzimkar olduğumu bilirdim, amma bu qədər iradəli olduğunu bilmirdim. Bu da göz önündədir. Kamilin birinci yarışıdır. Möhtəşəm forma nümayiş edətdiriz inşallah. Kamil uzun zaman ərzində bir yerdə çalışmışıq. Nadimlə iş gördüyümə görə, bu günləri məsləhət aldığıma görə sevinirəm ki, belə bir dost qazanmışam, belə bir həkim trener qazanmışam. Maşallah olsun. Bir qədər sonra Zaur Hafizovla mütləq
qalib adamlarla mübarizə aparacaq. Başqa çıxacaq da. Dekabr ayında 2 dəfə Rusiyaya getmişəm, qayıtmışam. Pasportumu vermişəm, götürüblər pasportumu, aparıblar arxa otaqda yarım saat məni saxlayıblar, sonra pasportumu veriblər, təzədən çıxıb getmişəm. Yenidən Rusiya Federasiyasından çıxanda ölkəmə qayıtmaq istəyəndə hava limanında yenə pasportumu vermişəm, sərhəddən keçim. Yenə pasportumu götürüblər, aparıblar, yoxlayıblar 20 dəqiqə, yarım saat gətirib veriblər alıb. Mən oradan şəkillər paylaşanda o tərəfdən zəng gəlib həmin o Rusiya ki, siz bunu necə buraxırsınız ölkənizə? Biz bunu axtarışa vermişik. Mənim adımı göndəriblər. Ruslar baxıblar ki, deyiblər ki, siz verdiyiniz adamın adı ilə bu şəxsin adında hərf fərqi var. Siz Kıyamil göndərmisiniz. Onlar axtarışa məni Q-dan sonra ya qoyublar. Rus yası. Deyiblər ki, biz həmin adam. Burası hərf səhvi deyir, günah bizdə olur. Tez onu düzəliş. Mən çıxanda məni pasportumu götürdülər sərhəddə. Baxanda dövlətlər arasında SNG-də axtarışda. Gəldilər, polislər mənə apardılar. Всё, убрали, да? Всё, командир, что не понимаете? Gəldi ki, ya Arsen, nə bilim, nə yan axırı. Dedi ki, siz axtarışdasınız. Ermənistan dövlət tərəfindən. Dedim, manik. Zəng gəldi, polis mənə verdi, prokurorla danışdım. Dedi ki, səndə 4-5 dənə maddə dedi var. Dedilər ki, səni Yerevana verəcək. Dedim, aha, hədiyyə edərəm, dövlət qanunu var olardı. Telefonlarımı istəyəndə telefonun birini verdim, o birisini vermədim, saxladım. Salam dostlar, Domodedov aeroportunda məni saxladılar. Mənə deyirlər ki, səni Ermənistana təhvil verəcəyik, ya da onlar gəlib səni bizdən götürəcəklər. Ümid edirəm ki, dövlətimiz, dövlət qurumları mənə dəstək olarlar, hal-hazırda bölmədiyəm. Yəni, eşidən dost tanış, hamı yığışdılar, gəldilər. Səfirliyimiz sağ olsunlar, hamısı Bakıdan tapşırıqlar verildi. Polad Bülbüloğlu sağ olsun öz komandası ilə cənab prezidentin Allah canını sağ eləsin. O prinsipial söhbətdə məni götürdülər, yeni sözümüzü, gücümüzü göstərib gətirdilər mən Azərbaycana. Ya indiki kimi danışmır. Yox, yox, yox. Mən qətiyyən, doğrudan ölürdüm, gerinirdim. Daha gəlmədim. Bu gün mən ata qalxsam heç qalxa bilmərəm. Yavaş, yavaş gör, gör. Aşı götürüb kuxnaya apardım. Pişdamız gəldi kuxnaya. Allah aşdan verir ya ki, sağ Allah. O dərəcədə. O dərəcədə. Bunu da qurudu be, buna bax. İndi onu qurudura hazırlaşıram iktidar yarışına. Kinder zad verməz əsərdə. Kinder əvəzinə böyük rakıdan verir, dərşi başım qatılsın.